Fermerlərin fikrincə qarlı şaxtalı hava şəraiti kənd təsərrüfatı, xüsusən də taxılçılıq üçün faydalıdır. Onlar qarın məhsuldarlığa müsbət təsir göstərəcəyindən əmindilər. Qarın lap xeyri var. Yalı eləyə bir iki gün, elə bax iki üç dəfə belə yağı qar. O yerə bir sənə qədər xeyir edir. Mütəxəssislər də bildirirlər ki, payızlıq taxıla verilən gübrə quraqlıq dövründə torpağa yaxşı hopmur. Lakin qar yağıb torpaqda nəmlik yaratdıqda azot, fosfor, kalium gübrələri torpağın komplekslərinə qarışaraq bitki üçün mənimsənilən hala gəlir. Taxılın yorğanı deyil, qar taxıl üzərində, səthində oturduqda taxılda deməli bütün o fizioloji proseslər, vegetasiya dövründə olan, lazım olan bütün o proseslər normal gedir. Qar torpağın rütubəti özündə saxlamasını təmin edir. Bu da erkən yazda taxılın yaxşı inkişafına zəmin yaradır. Şaxtalı hava zərərvericilərə qarşı da əlverişli təbii mübarizə vasitəsidir. Ziyanvericilər hamısını qırır. İndi bu saat təsəvvür bu havalar yaxşıydı axarada. Valla o ziyanvericilər elə hələ taxılı, yoncanı məhv eləmişdi. Bu qır yağından yoxdur, qaçıb, qırılıb. Qarın taxıl sahələri kimi meyvə bağlarına da xeyri var. Elnar İbrahimova, Daşqın Abdullayev, Samir Cəbiyev, Ağdam, Göyçay.